Fatiha suresi, bu sure Mekke'de nazil olmuş ve 7 ayeti. Bağışlayan ve mehriban Allah'ın adıyla. Hamd, alemlerin Rabbi olan Allah'a məxsusdur. O, bağışlayan və mehribandır. Qiyamət gününün sahibidir. Biz yalnız sənə ibadət edirik və yalnız səndən kömək diləyirik. Bizi doğru yola hidayət et. Nimət verdiyin kəslərin yoluna, qəzəbə düşar olmuşların və haqdan azmışların yoluna yox. Bəqərə surəsi. Bu surə Mədinədə nazil olmuş və 286 ayədir. Bağışlayan və mehriban Allahın adıyla. Əlif, Lam, Mim. Bu hərflər Allahla Peyğəmbər arasında olan bir sirridir. Bu kitabın haqq olduğunda heç bir şək şübhə yoxdur. Təqvalara doğru yol göstərən və onları hidayət edən kitabdır. Təqvalılar o kəslərdir ki, qeybə inanır, namaz qılır və onlara verdiyimiz ruzilərdən başqalarına da sərf edirlər. Təqvalılar həm də o kəslərdir ki, sənə və səndən qabaqki peyğəmbərlərə nazil olunan müqəddəs kitablara iman gətirir, axirətə də şəksiz inanırlar. Onlar Rəbbiləri tərəfindən hidayət olunmuşlardılar. Saadətə çatanlar da onlardır. Ey Rəsulum, həqiqətən də kafirləri əzabla qorxutsan da, qorxutmasan da, onlar üçün fərq etməz. Onlar qəlblərindəki bütləri atıb, vahid olan Allaha iman gətirməzlər. Allah onların günahlarının nəticəsində ürəklərinə və qulaqlarına möhür vurmuşdur. Gözlərində isə qəflət pərdəsi vardır. Onları qiyamət günü böyük bir əzab gözləyir. İnsanlardan elələri də vardır ki, iman gətirmədikləri halda biz Allaha və axirət gününə iman gətirmişik deyirlər. Onlar belə güman edirlər ki, Allahı və möminləri aldadırlar. Əslində isə onlar özlərini aldadırlar. Bunu isə başa düşmürlər. Onların ürəklərində mənəvi bir xəstəlik var. Allah onların xəstəliklərini daha da artırar. Yalan söylədiklərinə görə də onlar üçün ağırlı əzab var. Onlara yeryüzündə fəsad törətməyin deyiləndə, bizim işimiz yalnız yaxşılıq etməkdir, deyirlər. Bilin və agah olun ki, fəsad törədənlər onların özləridirlər, lakin bunu anlamırlar. Onlara digər insanların iman gətirdikləri kimi siz də iman gətirin deyildiyi zaman, biz də səfihlərin iman gətirdikləri kimi iman gətirməliyik, deyirlər. Bilin ki, səfih onların özləridir, lakin bunu bilmirlər. Və iman gətirənlərlə üz-üzə gələndə, biz iman gətirmişik, deyirlər. Amma öz şeytanları ilə tək qaldıqda, biz sizinləyik. Möminləri ancaq ələ salmışıq deyirlər.
Allah onlara istehza edər və onları öz üsyanlarında, azğınlıqlarında, heyrətdə qaldıqları halda saxlar. Onlar hidayəti verib zəlaləti alan şəxslərdilər. Onların mənəvi alveri fayda vermədi və hidayət tapmadılar. Onların halı qaranlıq gecədə od alışdıran kimsənin halına bənzər ki, od onun ətrafını işıqlandırdığı zaman Allah onların işığını söndürər və onları qaranlıqda gözləri görməyən şəkildə buraxar. Onlar haqq sözü eşitməkdə kar, haqqa iqrar etməkdə lal və haqqı görməkdə kordular. Buna görə də onlar doğru yola qayıtmazlar. Və ya zülmət içində göydən düşən gürültulu və ildırımlı yağmura düşmüş kimsələrə bənzərlər ki, şimşəklərin öldürmə qorxusundan barmaqlarını qulaqlarına qoyarlar. Halbuki Allahın kafirlərə əhatəsi var. İldırımın parıltısı az qalır ki, gözlərinin işığını alsın. İldırım işığına onlar yeriyərlər, qaranlıq yaxalayanda isə dayanarlar. Əgər Allah istəsəydi, onların qulaqlarını və gözlərini əllərindən alardı. Həqiqətən Allah hər şeyə qadirdir. Ey insanlar! Sizi və sizdən əvvəlkiləri yaradan Rəbbinizə ibadət edin ki, bəlkə təqvalı olasız. O Allah ki, sizin üçün yeryüzünü döşədi, göyü isə tavan yarattı, göydən yağmur indirdi və onun vasitəsilə sizin üçün müxtəlif meyvələrdən ruzilər yetişdirdi. İndi siz də Allaha bilə-bilə şəriklər qoşmayın. Və əgər bəndəmiz Muhammədə göndərdiyimiz Quranda şəkkiniz vardısa, siz də ona bənzər bir surə gətirin. Əgər düz deyirsinizsə, Allahdan başqa öz şahidlərinizi də çağırın. Madam ki, belə bir işi bacarmırsınız, bacara da bilməzsiz. Kafirlər üçün hazırlanmış, yanacağı insanlar və büt etdiyiniz daşlar olan oddan qorxun. İman gətirən və salih əməllər edən kimsələrə müjdə ver ki, onlar üçün ağacların altından arxlar axan bağlar vardır. O bağların məhsullarından ruzi verildiyi zaman, bu daha bundan əvvəl bizə verilmiş ruzilərdəndir, deyəcəklər. Həm də onlara bir-birinə bənziyən nemətlər gətirilir. Orada onlar üçün hər cəhətdən pak-pakizə olan zövcələr də vardır. Onlar orada əbədi olaraq qalacaqlar. Əlbəttə, Allah ağca qanadı və ya ondan daha kiçiyini, ya böyüyünü məsəl çəkməkdən çəkinməz. İman gətirənlər onun Allah tərəfindən olduğunu bilirlər. Kafirlərsə, Allah bu məsəli çəkməkdən və bununla güya çoxlarını azdırıb, bir çoxlarını isə hidayət etməkdən nə məqsəd güdür, deyirlər. Halbuki Allah onunla fasiqlərdən başqasını zəlalətə salmaz. Fasiqlər o kəslərdilər ki, Allahla əhd peyman bağladıqdan sonra əhdlərini pozurlar. Allahın birləşdirilməsini əmr etdiyi şeyləri qırır və yer üzündə fəsad törədirlər. Onlar həqiqətən ziyankardılar. Allahı necə inkar edirsiniz? Bir halda ki, siz ölü idiniz.
O sizi diriltdi. Yenə sizi öldürəcək və sonra yenə də dirildəcəkdir. Nəhayət, ona sarı qaytarılacaqsınız. O yer üzündə hər nə varsa, hamısını sizin üçün yaradan, bir də göyün xilqətinə başlayıb, göyü yeddi qat halında yaradaraq nizama salandı. O, hər şeyi biləndi. Sənin Rəbbim mələklərə, mən yer üzündə xəlifə yaradacağam deyən vaxtda mələklər, biz sənə sitayiş etdiyimiz, sənin təqdisinə məşğul olduğumuz halda, yer üzündə fəsad törədəcək, qan tökəcək bir kəsi yaratmaq istəyirsən, söylədilər. Allah buyurdu, həqiqətən mənim bildiyimi siz bilmirsiz. Və Allah Adəmə bütün şeylərin adlarını öyrətdi. Sonra onları mələklərə göstərərək dedi, əgər düz deyirsizsə, bunların adlarını mənə deyin. Dedilər, Pərvərdigara, paksan sən. Sənin bizə öyrətdiklərindən qeyri heç bir şey bilmirik. Həqiqətən, sən hər şeyi bilən və hikmət sahibisən. Allah buyurdu, ey Adəm, bunların adlarını onlara bildir. Adəm onlara bunların adlarını xəbər verdikdə, Allah buyurdu, sizə demədimmi ki, doğrudan da mən göylərin və yerin gözə görünməz sirlərini, həm də sizin zahirə çıxardığınızı, yaxud gizli saxladığınızı bilirəm. Biz mələklərə, Adəmə səcdə edin dediyimiz zaman, İblisdən başqa hamısı səcdə etdilər. O imtina etdi, loğalandı, nəticədə kafirlərdən oldu. Sonra biz Adəmə dedik, ey Adəm, sən öz zövcən ilə bu cənnətdə sakin ol. Hər ikiniz istədiyiniz kimi nemətlərindən bol-bol yeyin, təkcə bu ağaca yaxın düşməyin. Yoxsa özünüzə zülm edənlərdən olarsınız. Şeytan onları azdırdı və olduqları məqamdan çıxartdı. Bizsə bir-birinizə düşmən olaraq burdan aşağı inin. Yerdə sizin üçün müəyyən vaxta qədər sığınacaq və yaşayış vasitələri vardır, dedik. Sonra Adəm Rəbbindən bəzi kəlmələri öyrənərək tövbə etdi. Allah da tövbəsini qəbul etdi. Doğrudan da o tövbələri qəbul edən və mehribandı. Dedik, cümləliklə burdan enin. Mənim tərəfimdən sizə bir yol göstərən gəldiyi zaman, mənim yol göstərənimə tabi olanlara heç bir qorxu yoxdur. Onlar qəmgin də olmazlar. Kafir olan və ailələrimizi inkar edən kəslər isə cəhənnəm əhlidirlər. Onlar orada əbədi olaraq qalacaqlar. Ey İsrail övladı, sizə bəxş etdiyimiz nemətləri yad edin. Əhdimə vəfa edin ki, mən də əhdinizə vəfa edim və məndən əhdimi sındırmaqdan qorxun. Sizin yanınızda olan Tövratı təsdiq edən, nazil etdiyim Qur'ana iman gətirin
və onu ilk inkar edən siz olmayın. Mənim ayələrimlə azacıq şey almayın. Ayələrimi ucuz satmayın. Qorxun məndən. Haqqı batilə qatmayın. Həqiqəti bildiyiniz halda gizlətməyin. Namaz qılın. Zəkat verin. Və rüku edənlərlə birlikdə rüku edin. Müqəddəs Tövrat kitabını oxuduğunuz halda, niyə cəmaati yaxşılığa əmr edir, özünüzü isə unudursunuz? Heç düşünmürsünüzmü? Səbr etmək və namaz qılmaqla Allahdan kömək diləyin. Bu ağır iş olsa da, Allaha itaət edənlər üçün ağır deyildir. Təvazokarlar o kəslərdir ki, öz Rəbbilərinə qovuşacaqlarını və ona sarı qayıdacaqlarını yəqin bilirlər. Ey İsrail övladı! Sizə verdiyim nemətlərimi və sizi bütün aləmlərdən üstün tutduğumu yad edin. Qorxun o gündən ki, Allahın izni və köməyi olmayınca heç kəs, heç kəsin karına gələ bilməsin. Heç kəsdən şəfaət qəbul olunmasın. Heç kəsdən günahlarının təmizlənib əzabdan xilas olması üçün əvəz alınmasın və günahkarlara heç bir kömək göstərilə bilməsin. Firavun əhlinin əlindən sizi qurtardığımız vaxtı xatırlayın ki, onlar sizə ən ağır işgəncələr verirdilər. Oğlanlarınızın başını kəsirdilər və qadınlarınızı kəniz etmək üçün diri saxlayırdılar. Bunlarda Rəbbiniz tərəfindən böyük imtihan var idi. Və xatırlayın ki, biz sizə görə dənizi yarıb sizə nicat verdik və Fironun adamlarını siz baxdığınız halda suda qərq etdik. Və xatırlayın ki, biz Musa ilə 40 gecə vədələşdikdən sonra özünüzə zalim olduğunuz halda buzovu Tanrı qəbul etdiniz. Ondan sonra Allahın sizə verdiyi nemətlərinə şükr edəsiniz deyə sizi bağışladıq. Və xatırlayın ki, sizin hidayət olmağınız üçün Musaya kitabı və haqqı batildən ayırt edən furqanı verdik. Və xatırlayın ki, Musa öz qövmünə, ey mənim qövmüm, siz buzova pərəstiş etməklə həqiqətən özünüzə zülm etdiniz. İndi yaradanınızın dərgahına tövbə edin. Və öz aranızda Allahdan qeyrisinə sitayiş edənləri öldürün. Bu iş, yaradanınızın yanında sizin üçün xeyirlidir, dedi. Belə etdikdə, Allah tövbənizi qəbul etdi. Çünki O, tövbələri qəbul edən və mehribandır. Və Musaya, Allahı aşkarca gözümüzlə görməyincə, sənə heç zaman iman gətirməyəcəyik, dediniz. Xatırlayın ki, nəticədə gözünüzün önündə sizi ildırım vurdu. Bəlkə, şükr edəsiniz deyə, biz sizi ölümünüzdən sonra yenidən diriltdik. Yadınıza salın ki, Tih səhrasında yaşadığınız zaman, günün istisindən əziyyət çəkməyiniz üçün üstünüzə buludla kölgə saldıq və sizin üçün meyvə şirəsi və bildirçin göndərib dedik, sizə ruzi etdiyimiz pak şeylərdən yeyin. Onlar isə bu kimi nemətlərin müqabilində itaətdən boyun qaçırdıqlarına görə, Bizə zərər vurmadılar, əksinə, özlərinə zülm etdilər.
Və ha belə xatırlayın ki, sizə dedik, bu şəhərə daxil olun və onun nemətlərindən istədiyiniz qədər bol-bol yeyin və bu qapıdan Allaha səcdə edən halda təvazökarlıqla və ilahi bizim günahlarımızı bağışla deyərək daxil olun ki, biz də günahlarınızı bağışlayaq. Biz tezliklə yaxşılıq edənlərin savabını artıracaq. Özlərinə zülm edənlər, onlara deyilmiş sözləri dəyişdirdilər. Biz də zülm edən şəxslərə etdikləri üsyan və xətalarına görə göydən əzab endirdik. Və Musa öz qövmü üçün su istədiyi zaman biz ona dedik, əsanı daşa vur. Musa əsanı daşa vuran kimi 12 çeşmə fışqırmağa başladı. Hər dəstə öz çeşməsini tanıdı. Sonra onlara dedik, Allahın verdiyi ruzundan yeyin, için və yeryüzündə həddi aşıb fəsad törədənlərdən olmayın. Və siz Musaya, ya Musa, biz hər gün yediyimiz eyni taama heç vaxt dözməyəcəyik. Öz Rəbbindən istə ki, bizim üçün torpağın bitirdiyi tərəvəz, xiyar, sarımsaq, mərcimək və soğan kimi şeylərdən yetirsin, dediyiniz vaxtda Musa dedi. Siz xeyirli olan şeyləri bu cür alçaq şeylərlə əvəz etmək istəyirsiniz? Onda şəhərə gedin. Orada istədiyinizi taparsınız. Onlara zəlillik və əli boşluq damğası vuruldu və Allahın qəzəbinə düşar oldular. Bu onların Allahın ayələrini inkar etdiklərinə və peyğəmbərləri nahaq yerə öldürdüklərinə görə idi. Bu onların üsyan etdikləri və həddi aşdıqlarına görə idi. Möminlər, yəhudilər, Nəsranilər və sabailərdən Allaha, ahirət gününə iman gətirənlərin, salih əməl edənlərin əcirləri Rəbbilərinin yanındadır. Qiyamət günü onların nə bir qorxusu olar, nə də onlar bir qəm-qüssə görərlər. Və o vaxtı xatırlayın ki, sizdən əhd peyman aldıq. Və Tur dağını başınızın üstünə qaldırdıq və dedik ki, sizə göndərdiyimizi ciddi tutun, içindəkiləri yadınızda saxlayın, unutmayın. Bəlkə bununla belə təqvalı olasınız. Bundan sonra siz əhdinizdən döndünüz. Əgər Allahın sizə lütfü və rəhmi gəlməsəydi, sözsüz ki, siz ziyankarlardan olardınız. Əslində siz içinizdən bəzilərinin şənbə haqqında Allahın verdiyi əmrə qarşı çıxanları yaxşı tanıyırsınız. Biz də onlara zəlil və həqir olmuş meymunlar olun, dedik. Həm də bunu o əsrdə yaşayanlar və sonradan gələnlər üçün ibrət və pərhizkarlar üçün nəsihət olsun deyə etdik. Yadınıza gətirin o vaxtı ki, Musa peyğəmbərin qəbiləsi arasında cəmaat qatili məlum olmayan bir cənazənin müəmmalı şəkildə öldüyünü görüb, peyğəmbərdən bu cənazənin qatilinin kim olduğunu soruşduqları zaman, Musa öz qövmünə, Allah sizə, bu cənazənin qatilinin tapılması üçün bir inək kəsmənizi əmr edir, deyəndə onlar dedilər ki, bizi ələ salırsanmı? Musa da dedi, Allaha cahillikdən və nadanlıqdan pənah aparıram. Çünki ələ salmaq cahil və nadan kəslərin işidir. Musanın sözünü qəbul edən qövmü ona dedilər,
Bizdən ötürü Rəbbindən istə bizə aydınlaşdırsın ki, o inək nə cür olmalıdır? Dedi, Allah o inəyin nə çox qoca, nə çox cavan deyil, orta yaşlı olan bir inək olduğunu buyurur. Sizə əmr olunan şeyi yerinə yetirin. Onlar dedilər, bizdən ötürü öz Rəbbindən istə ki, o inəyin rəngini də bizə aydınlaşdırsın. Musa dedi, Allah deyir ki, o sap-sarı rəngli, görənlərə xoş gələn bir inəkdir. Dedilər, bizdən ötürü öz Rəbbindən istə bizə aydınlaşdırsın ki, o nə cür olmalıdır? Əsl mahiyyətini bildirsin. Ona görə ki, biz inəkləri bir-birinə bənzədirik. Əgər Allah istəsə, biz mütləq hidayət olacaq. Musa Peyğəmbər dedi, Allah buyurur ki, o inək, yer şumlamaqda heç kəsə ram olmayan, əkin suvarmayan, eyibsiz olan və heç bir ləkəsi olmayan bir inəkdir. Dedilər, Ey Allahın Rəsulu, artıq sənin sözündəki həqiqət bizə tam aydın oldu. Musanın qövmü, əlamətləri deyilən inəyi, Bəni İsraildən olan bir cavan və xeyrxah möminin həyatından tapıb, həmən inəyi o cavandan bahalı bir qiymətə alandan sonra, Musa Peyğəmbərin göstərişi ilə kəsdilər. Amma az qalmışdı ki, onlar bu işi görməsinlər. O vaxtı yad edin ki, bir nəfəri öldürüb və sonra onun qatili barəsində öz aranızda mübahisələrə başladınız. Allah gizlin saxladığınız şeyi aşkara çıxardandır. Sonra biz Musanın vasitəsilə onlara dedik, kəsilmiş inəyin bir parçasını və ya üzvünü öldürülmüş şəxsə vurun ki, dirilib qatilinin adını sizə desin. Və bu iş Allah tərəfindən belə də oldu. Ey insanlar! Həqiqətən də Allah qiyamət günü bütün ölüləri bu cür dirildər və sizə öz qüdrət nişanələrin göstərər ki, bununla siz haqqı dərk edib düşünəsiz. Allahın sizə göstərdiyi möcüzələrdən sonra sizin qəlbiniz daş kimi və hətta daşdan da bərk oldu. Həqiqətən də, bəzi daşlardan arxlar axır və bəziləri isə yarılır, içindən su çıxır. Bəzisi də Allahın qorxusundan parçalanıb tökülür. Ey ürəkləri daş kimi bərk olan kəslər! Belə güman etməyin ki, Allah sizin etdiklərinizdən heç də xəbərsiz deyildir. Allah bu hadisələrdən sonra Musaya və ona iman gətirən bir dəstə möminlərə belə xitab etdi. İndi siz bu kimi qəlbləri daş olanların sizə iman gətirəcəklərini umursuzmu? Halbuki onlardan bəziləri Tur dağında Musa peyğəmbərlə birlikdə olduqları zaman Allahın kəlamını eşidib və başa düşdükdən sonra onu bilə-bilə təhrif edirdilər. Yahudilərin dini xadimlərinin xoşa gəlməz xasiyyətlərindən biri də budur ki, onlar Muhammed Peyğəmbərin dininə iman gətirən kəslərlə üz-üzə gələndə, biz də İslam dininin haqq olduğunu qəbul edib və bu dinə iman gətirənlərdənik, deyirlər. Amma həmən sözün sahibləri olan yahudilər, bir-birləri ilə xəlvətdə görüşdükləri zaman, Allahın Toratda Həzrət Muhammed Peyğəmbərin haqqında
sizə bildirdiyi ayəni onlara söyləyirsiniz ki, qiyamət günü Rəbbiniz yanında sizin əleyhinizə onları dəlil gətirsinlər, heç başa düşmürsünüzmü deyirlər? Məyər onlar bilmirlər ki, həqiqətən Allah onların qəlblərində gizlətdiklərindən və aşkara çıxartdıqlarından da agahdır? Onların bəziləri də avam və savadsızdırlar. Onlar Tövratı xam xəyallarla oxuyur, boş arzulardan və ya dillərində loğalanmaqdan başqa bir şey bilməzlər. Onlar ancaq gümana düşürlər. Həzrət Musa vəfat etdikdən sonra, yəhudilərin dini xadimləri öz əlləri ilə Tövratda Allahın ayələrini dəyişdirib, onu ucuz qiymətə satmaqdan ötürü insanlara dedilər: bu Tövratda yazılan bütün ayələr Allah tərəfindəndir. Bu işi görənlərin vay halına, öz əlləri ilə yazdıqlarına görə vay olsun onların halına. Onları qiyamət günü bu kimi yolla kəsb etdiklərinin əvəzində ağır əzablar gözləyir. Yahudilərdən bəziləri Allahın ayələrini bilə-bilə dəyişdirdiklərinə görə cəhənnəm əzabına giriftar olacaqlarını eşidərkən öz qəbilələrinə dedilər: cəhənnəm odu bir neçə gündən artıq bizə toxunmayacaq. Ey Muhammed, onlara de, siz Allahdan bir əhd peyman almışsınızmı ki, Allah heç vaxt öz əhdindən dönməz deyə xatircəm olasınız? Yoxsa bilmədiyiniz şeyi Allaha isnad edirsiniz? Bilin və agah olun ki, günah edən və günahları ilə əhatə olunan kəslər cəhənnəm əhlidirlər. Və onlar orada əbədi olaraq qalacaqlar. İman gətirənlər, salih əməllər edənlər isə cənnət əhlidirlər. Və onlar da orada əbədi olaraq qalacaqlar. Və İsrail övladından Allahdan qeyrisinə ibadət etməyin. Ata-analarınıza, yaxın qohumlarınıza, yetimlər və yoxsullara ehsan edin. İnsanlarla xoş danışın, namaz qılın və zəkat verin, deyə əhd peyman aldıq. Sonra az bir dəstənizdən savayı, çoxunuz haqdan döndüz. Çünki siz haqdan üz döndərənsiz. Və bir zaman sizinlə bir-birinizin qanını tökməyəsiz, bir-birinizi öz yurdunuzdan çıxarmayasınız deyə əhd peyman bağladıq. Sonra siz də buna iqrar edib qol çəkdiniz və şahid oldunuz. Siz isə elə adamlarsınız ki, yenə də bir-birinizi öldürür və özünüzdən olan bir dəstəni öz yurdlarından çıxarırsınız. Onların əleyhinə bu cür günah və düşmənçiliklə köməkləşirsiniz. Onlar əsir olub yanınıza gələn zaman fidyə verib onları azad edirsiniz. Halbuki onları çıxarmaq sizə haram edilmişdir. Siz kitabın bir hissəsinə iman gətirib, digər hissəsini inkar edirsinizmi? Sizlərdən bu cür işi görənin cəzası, dünya həyatında rüsvay olmaq, qiyamət günündə isə ən ağır əzaba düşar olmaqdır. Allah gördüyünüz işlərin heç birindən heç də xəbərsiz deyildir. Onlar ahirəti verib dünya həyatını alanlardılar. Buna görə də onların nə əzabı güngülləşdiriləcək, nə də onlara yardım olunacaqdır. Ey İsrail övladı! Biz Musaya Tövratı verdik.
Ondan sonra da bir-birinin ardınca peygamberlər göndərdik. Məryəm oğlu İsa'ya açıq aydın dəlillər və möcüzələr bəxş etdik və onu müqəddəs ruhla qüvvətləndirdik. Məgər elə deyildir ki, həmişə sizin xoşunuza gəlməyən bir əmri gətirən peyğəmbərə təkəbbürlük göstərdiniz? Məhz buna görə də siz o peyğəmbərlərin bir qismini təksib etdiniz, bir qismini isə öldürdünüz. Yahudilər İslam peyğəmbərinə dedilər, bizim ürəklərimiz bağlıdır, sənin sözünü başa düşmürük. Əksinə, Allah onlara küfürlərinə görə lənət eləmişdir. Buna görə də onların ancaq az bir hissəsi iman gətirər. Onlara Allah tərəfindən əllərində olan Tövratı təsdiq edən ilahi tərəfindən nazil olmuş Qur'an və özləri əvvəldən o kitab ilə kafirlərə qələbə çalmaq arzusunda olduqları halda, tanıdıqları peyğəmbərə nazil olmuş kitab gəldiyi zaman ona kafir oldular. Demək, Allahın lənəti kafirlərədir. Onlar Allahın lütf mərhəməti ilə öz bəndələrindən istədiyinə kitab nazil etməsinə paxıllıq edərək, Allahın Muhammədə nazil etdiyini inkar etməklə, özlərini necə də pis bir şey müqabilində satmış oldular və beləliklə, qəzəb üstündən qəzəb qazandılar. Kafirlər üçün zəlil edici əzab vardır. Və onlara, Allahın nazil etdiyinə iman gətirin deyiləndə, biz öz peyğəmbərimizə göndərilənə inanırıq deyirlər. Və ondan ayrısını inkar edirlər. Halbuki, o Qur'an haqdır və onların əlində olan Tövratı təsdiq edəndir. Ey peyğəmbər, onlara de, əgər siz iman gətirən şəxslərsizsə, bəs bundan əvvəl Allahın peyğəmbərlərini nə üçün öldürürdünüz? Musa sizə açıq aydın dəlillər gətirmişdi. Sizsə onun Tur dağına getdiyi müddətdə buzovu özünüzə tanrı olaraq seçdiniz və zülümkarlardan oldunuz. Yadınıza salın, o vaxtı ki, sizdən əhd peyman aldıq. Tur dağını başınızın üstünə qaldırdıq və dedik, sizə verdiyimiz Tövratdan möhkəm yapışın və onun göstərişlərinə yaxşıca qulaqsın. Onlar dedilər ki, eşitdik və ürəklərində isə dedilər, bu hökmlərə üsyan elədik. Onların ürəklərində küfürləri üzündən buzovun məhəbbəti yer saldı. Ey rəsulum, onlara de, əgər iman gətirmiş şəxslərsizsə, bəs niyə imanınız sizi olduqca pis şeylərə əmr edir? Ey peyğəmbər, onlara de, əgər Allah yanında ahirət evi ayrı insanlara deyil, təkcə sizə məxsusdursa, əgər doğru deyirsizsə, Allahdan özünüzə ölüm istəyin və onu arzu edin. Çünki cənnəti özünə məxsus bilən kəs ona çatmağa tələsər. Əlbəttə, onlar özlərindən qabaq, ahirət evinə göndərdikləri pis əməllərə görə ölümü əsla istəməzlər. Allah zülümkarların halından agahdır. Sən onları bütün insanlardan, hətta müşrik olan şəxslərdən də artıq yaşamağa daha həris görəcəksən. Onların hər biri 1000 il boyu yaşamağı arzu edər.
Halbuki bu uzun ömr etmək də onu əzabdan uzaq etməz. Allah onların nə etdiklərini görəndir. Ya Muhammed, onlara de, Cəbrailə düşmən olan şəxs bilsin ki, həqiqətən o, Allahın izni ilə Qur'anı sənin qəlbinə nazil etmişdir. Bir halda ki, Qur'an ondan əvvəlkiləri səmavi kitabları təsdiq edən, möminləri hidayət edən və onlara bəşarət verəndir. Hər kim Allaha, onun mələklərinə, peyğəmbərlərinə, Cəbrailə və Mikailə düşməndirsə, bilsin ki, Allah da kafirlərə düşməndir. Doğrudan biz sənə açıq aydın möcüzələr göndərdik. Fasiqlərdən və kafirlərdən başqa onları heç kəs inkar etməz. Məgər yahudilər hər dəfə əhd bağladıqları zaman, onların bir dəstəsi onu pozmadı mı? Əksinə, onların çoxu iman gətirmir. Onlara Allah tərəfindən, onların yanında olan Tövratı təsdiq edən bir peyğəmbər gəldiyi zaman, əhli kitabdan bir dəstəsi, sanki o kitabdan heç bir şeyi bilmirlər kimi, Allahın kitabından üz çevirdilər. Yahudilər Süleymanın səltənətinə dair şeytanların oxuduqları sehr kitablarına uydular. Süleyman bu kitablara uymadığı üçün kafir olmadı. Lakin o şeytanlar sehri xalqa öyrətməklə kafir oldular. Halbuki Babildə Harut və Marut adlı iki mələyə nazil olanları, o iki mələk, həqiqətən biz imtihan vasitəsiyik, sən gəl kafir olma, deməmişdən heç kəsə öyrətmirdilər. Amma onlar o iki mələkdən bir şeylər öyrənirdilər ki, onunla ərlə arvad arasına ayrılıq salsınlar. Lakin onlar Allahın izni olmadan heç kəsə zərər yetirə bilməzlər. Onlar bir şeylər öyrənirdilər ki, onlara zərər yetirirdi. Fayda vermirdi. Həqiqətən bilmişdilər ki, bu kimi şeyləri satın alanlar axirətdə bir pay aparmayacaqlar. Kaş ki, onlar özlərini nə qədər pis bir şeyə satdıqlarını biləydilər. Və əgər onlar iman gətirib fəhrizkar olsaydılar, şübhəsiz ki, Allah tərəfindən aldıqları savab daha yaxşı olardı. Kaş ki, bunu dərk eləyəydilər. Ey iman gətirənlər! Peyğəmbərə, rayına deməyin, unzuruna deyin və qulaq asın. Kafirlər üçün ağırlı əzab vardır. Nə əhli kitabdan olan kafirlər, nə də müşriklər sizə Pərvərdigarınızın tərəfindən bir xeyrin göndərilməsini istəməzdər. Halbuki Allah öz rəhmətini istədiyi şəxsə məxsus edər. Allah böyük fəzl və kərəm sahibidir. Biz hər hansı bir ayəni ləğv etsək, ya unutdursaq, ondan yaxşısını, ya ona bənzərini gətirərik. Məgər Allahın həqiqətən hər işə qadir olduğunu bilmirsənmi? Məgər bilmirsən ki, həqiqətən göylərin və yerin hökmranlığı Allaha məxsusdur və sizin Allahdan qeyri bir sahibiniz, nə də bir köməkçiniz yoxdur? Yoxsa bundan əvvəl Musadan tələb edildiyi kimi siz də öz peyğəmbərinizdən ağla batmayanı tələb etmək istəyirsiniz. Hər kim imanı küfrlə dəyişsə, həqiqətən düz yoldan azmış olur. Əhli kitabdan çoxu həqiqət özlərinə bəlli olandan sonra, təbiətlərindəki həsəd üzündən iman gətirmiş olduğunuzdan sonra sizi küfrə tərəf sövq etmək arzusundaydılar. Allahın əmri gələnə qədər
onları əhv edin və bağışlayın. Həqiqətən, Allah hər bir şeyə qadirdir. Namaz qılın, zəkat verin. Qabaqcadan özünüz üçün göndərdiyiniz hər xeyr əməli Allah yanında tapacaqsınız. Həqiqətən, Allah etdiyiniz bütün əməlləri görəndir. Yahudilər və xaçpərəslər dedilər, cənnətə yahudi və xaçpərəslərdən başqa heç kim daxil olmayacaq. Bu ancaq onların xülyalarıdır. Ya Muhammed, onlara de, əgər doğru deyirsizsə, dəlilinizi gətirin. Bəli, özünə Allaha təslim edən və gözəl əməl sahibi olan şəxsin əcri Rəbbinin yanındadır. Onlara heç bir qorxu yoxdur və onlar qəmgin olmazlar. Yahudilər dedilər, xaçpərəslər heç bir düzgün və mötəbər şeyə istinad etmirlər. Xaçpərəslər isə dedilər ki, yahudilər heç bir düzgün və mötəbər şeyə istinad etmirlər. Bir halda ki, hər iki dəstə səmavi kitabı oxuyurlar. Nadanlar da onlar kimi bir söz danışdılar. Allah qiyamət günündə onların arasında olan bu ixtilaf barəsində hökm verəcəkdir. Allahın məscidlərində Allah adının orada çəkilməsinə mani olanlardan və onların xarab edilməsinə çalışanlardan daha zalım kim ola bilər? Onlar məscidlərə ancaq qorxa-qorxa girə bilərdilər. Onlar üçün bu dünyada rüsvayçılıq və ahirətdə isə böyük əzab vardır. Şərq də, qərb də Allahındır. Hər hansı tərəfə üst tutsaz, əslində Allaha tərəf üst tutmuşsuz. Həqiqətən Allahın rəhməti genişdir. Və o hər şeyi biləndir. Xaçpərəslər dedilər, Allah özü üçün övlad götürmüşdür. Allah bu kimi şeylərdən pak və müqəddəsdir. Göylərdə və yerdə hər nə varsa, hamısı onun mülkiyyətində və itaətindədir. Göyləri və yeri yaradan odur. Bir işi görmək istədiyi zaman, ona ancaq ol deyər. O da dərhal olar. Nadanlar dedilər, Allah bizimlə danışsaydı, ya bizə bir möcüzə göndərsəydi, nə olardı ki? Bunlardan qabaqçılar da, onların söylədikləri kimi söyləmişdilər. Onların qəlblərindəki düşüncələri, necə də bir-birinə bənziyir. Biz yəqin əhlinə ayələrimizi aydınlaşdırmışıq. Həqiqətən biz səni haqq olaraq müjdə verən və xəbərdarlıq edən göndərdik. Sən isə cəhənnəm əhli barəsində peyğəmbərliyi onlara çatdırdıqdan sonra soruşulmayacaqsan. Nə yahudilər, nə də xaçpərəslər, sən onların dininə tabi olmayınca səndən əsla razı olmayacaqlar. Onlara de, təkcə Allahın hidayəti doğru yoldu. İndi isə sənə gələn bu elmdən sonra onların nəfsani istəklərinə uysan, sənin üçün Allahın müqabilində nə bir dost, nə də bir köməkçi tapılmaz. Kitab verdiyiniz kimsələr onu düzgün oxuyarlar. Ona iman gətirənlər də elə onlarlar. Onu inkar edənlər isə ziyana uğrayacaq olanlardır. Ey İsrail övladı! Sizə verdiyim nemətlərimi, sizi aləmlərə üstün tutduğumu yad edin. Qorxun! Elə bir gündən ki, o gün heç kimsə ayrısının dərdinə yaramayacaq, heç kimsədən
əvəz qəbul olunmayacaq. Heç bir şəfaət ona fayda verməyəcək və nəhayət özlərinə də köməklik edilməyəcəkdir. Ey Rəsulum, yadına sal ki, İbrahimi Rəbbi bir neçə söz ilə imtahana çəkdi və o, bu imtahanların öhdəsindən yaxşı gəldikdə Allah ona buyurdu, mən səni insanlara imam etdim. İbrahim soruşdu, mənim nəslimdən necə? Allah buyurdu, mənim əhdim isə zülümkarlara şamil olmaz. O zamanı xatırlayın ki, Kəbə evini insanlar üçün yığınacaq və əminamanlıq yeri qərar verdik və dedik, siz isə İbrahimin məqamından durduğu yerdən özünüzə namazgah edin. İbrahimə və İsmailə, mənim Kəbə evimi təvaf edənlər, ehtikaf edənlər, rüku və səcdə edənlər üçün təmizləyin deyə əmr etdik. İbrahim dedi, Pərvərdigara, buranı əminamanlıq şəhəri et. Buranın əhalisindən Allaha və axirət gününə inananlara cürbəcür məhsullardan ruzi ver. Dedikdə Allah buyurdu, mən kafir olana da bir qədər ruzi verərəm. Lakin sonra onu cəhənnəm əzabına tərəf sövq edərəm. Onun qaydacaq yeri nə yaman bir yerdir. Onu da yadına sal ki, İbrahim ilə İsmail birlikdə Kəbənin bünövrəsini uzatdıqları zaman, Pərvərdigara, bizdən qəbul et. Doğrudan da sən eşidən və bilənsən, deyirdilər. Pərvərdigara, bizi sənin əmrinə itaət edən bəndələrdən qərar ver. Bizim nəslimizdən də sənin itaətində olan bir ümmət qərar ver. Həcc ibadətimizin tərzini bizə göstər və bizə mərhəmət et. Həqiqətən, tövbələri qəbul edən və mehriban sənsən. Pərvərdigara, onlara sənin ayələrini oxuyan, kitabı və hikməti öyrədən və təmizləyən bir peyğəmbər göndər. Həqiqətən, izzət və hikmət sahibi olan ancaq sənsən. Axmaq olan kimsədən başqa, İbrahimin dinindən kim üz çevirər? Həqiqətən, biz onu dünyada peyğəmbərliyə seçdik və həqiqətən də o, axirətdə salihlərdəndir. Rəbbi İbrahimə təslim ol dediyi zaman, İbrahim, aləmlərin Rəbbinə təslim oldum, dedi. İbrahim və Yəqub, bunu öz oğlanlarına vəsiyyət etmiş və hər biri öz oğlanlarına demişdi ki, ey oğlanlarım, həqiqətən Allah bu dini sizin üçün seçmişdir və siz ancaq müsəlman olaraq dünyadan getməlisiniz. Yəqubun ölümü yetişən zaman siz onun yanındaydınızmı? O, məndən sonra nəyə ibadət edəcəksiz, deyə oğlanlarından soruşduğu zaman dedilər, sənin Allahına və ataların İbrahim, İsmail və İshaqın Allahı olan tək Allaha ibadət edəcəyik və biz ona təslim olanlarıq. Onlar gəlib getmiş bir ümmətdir. Onların əldə etdikləri özlərinə,
sizin də əldə etdikləriniz özünüzə aiddir. Onların etdikləri əməllər barəsində sizdən soruşulmaz.